Və bilirsiniz ki, nefti bugün Qəbələ ilə HTT etdi, 1-1 hesablı HTT və bu neftinin çempionluğunu rəsmiləşdirməsi demək idi və nefti 8-ci çempionluğunu rəsmiləşdirdi. Azərbaycan çempionu oldu bugün və bu haqda da müzakirə edəcək. Söhbətin əsas məzmununda deyil, bu turda mərkəzi oyunlardan biri Inter-Qarabağ oyunu idi, nəinki Nefti-Simurq oyunu. Çünki Nefti-dən hamı qələbə gözlüyürdü. Amma Inter-Qarabağ oyununun gərginliyinin bu həddə çatacağını çoxları gözləmirdi. Qarabağ komandası haqqında onu belə bir fikirə mən gəlmişəm və Erkin İbrahimovun da televiziyada səsləndirdiyi fikirlərlə şərikəm. Qurban Qurbanovun artıq taktikası Barcelona kimi, biz ona demişdik Azərbaycanın Barcelonası və bilirsiniz də qələbə ömürlük deyil, məqlubiyyət də ömürlük deyil. Heç kimin alın yazısına o yazılmayıb ki, ömrü boyu qalib gələsən və yaxud da ömrü boyu məqlub olasın. Bu idmandır. İdmanın qələbəsi də var, məqlubiyyəti də var, heçsəsi də var. Və Qarabağ komandası artıq bütün kartlarını işə salıb, bütün kartları rəqib tərəfindən asılıb, öyrənilib və bu mənada da Qarabağ artıq çətinlik çəkir. Amma əsas çətinliyi mən komandanın kapitanı Rəşad Sadıqova istinad edərək deyirəm ki, Qarabağ komandasının hücum xətti dişsizdir. Rəşad Sadıqov deyir ki, əgər bizdə də bir hücumsa, heç olmasa 10 top vursaydı, biz indi cədvəlin birinci pilləsində qərarlaşardıq. Almeyda yarı müdafiəsidir, 4 top 11 metrikdən o vurduğu topların 13 topun, deməli 8-ini də, 9-unu da oyundan vurub, bu çox azdır. Müqayisə üçün deyək ki, Nefsinin birinci skripkası, birinci bombardiri Kanalis artıq 28 top vurub, ondan sonra gələn oyuncular da hər biri Qarabağın hücumçularından hamısını bir yerdə götürəndə çox vurub. Məsələn, bu Vaqif Cavadovun üstündə yarpaq kimi əsirik. Niyə əsirik? Atası da müsahibələrində deyir ki, Vaqif Cavadov ən yaxşı hücumçulardan biridir. Amma gəlin görək, statistika bunu deyirmi? Valim əlim, reallıq bunu deyirmi? Oynadığı oyunlarda cəmi bu adam bir kubokda, iki çempionatda top vurub. Hücumçu üçün 3 top məcəl çox nəticədir, böyük nəticədir. Həddən artıq azdır. Nəticə deyil, mən deyərdim ki, nəticə deyil. Mən deyərdim, bəli, çox sağ olun. Mən deyərdim ki, nəticə deyil. O, deməli, komandanın hücum potensialında artmasına heç bir mənfəət vermir. Elə də yığma komandada effektli oynamır. Amma vaxtilə onun sorağını biz Twente-də görmək istəyirdik. Ancaq Twente-də əsas heyətə düşə bilmədi. Əvvəlcə heyətlərdə oyuna çıxdı. Sonradan Hollandiyanı tərk edərək vətənə qayıtdı. Elə o qaydandan bəri də məhsuldarlığı düşdü aşağı. Elə də həmin yolu bu dəqiqə Ruslan Abışov gedir. Azərbaycan futbolçularının heç kim yaxın xaricdə, yəni başqa kulublarda oyunları alınmır. Bunu etiraf eləyək. Biz legioner həyatı yaşamağa alınmamış. Hərdən mən öz-özümə fikirləşirəm bəruz. Valın komandası, Rusk şəhərinin Valın komandasında. 5 azərbaycanlı futbolçu oynayırdı. Bu komandanın haradasa 50% deməkdir. Kastiyakın bunlar təşkil edirlər. Bəli, bəli. Komandanın özəyini təşkil edirlər. Samir Əliyev, Fərruq İsmailov, Tərlan Əhmədov, Qapısı Cahangir Həsənzadə, Kemal Quliyev. O böyük nəticəymiş, bu yaxın keçmişdə olan şeydir. İndi Arif İsayevlə biz Rahil Məlikovun Türkiyənin 2-ci ligasında olan Dənizli Spordakı oyununa heyran olmuşuq. Ki, xaricdə nə yaxşı bizim 2 nəfər legioner həyatı yaşayan futbolçumuz. Nefsi Sönük oynayırdı və çempionluğunu bir tur qalmış rəsmiləşdir. Amma mən sizlə danışmışam da, nə danışdıq? Qarabağ nefsini ussaydı, Qarabağ nefsini ussaydı, Qarabağ çempion idi. Elədirmi? Lakin təəssüf ki, Qarabağ bunun öhdəsindən, bu vəzifənin öhdəsindən gələ bilmədi. Çempiyonatın kulminasiya nöqtəsi idi ki, Qarabağ neft üzərində qələbə qazansaydı, heç-heç etsəydi belə şansları var idi. Onda bərabər vəziyyətdə qalırdı. Ancaq Qarabağ bu ələ düşən fürsətdən istifadə edə bilmədi. Mənə elə gəlir ki, Qarabağ istifadə edə bilmədi. Çempiyonluq yarışından birinci pillədən üzüldü və növbəti oyunlarda özünü doğrulda bildi. Yəni Qarabağ interlərini işə, bugünkü SSK, bugünkü oyunu... Özü-özünü elədi də. Vali mənim nə düşünür? 30-cu tur oyunlara bağlı Vali mənim nə düşünür? Ümumiyyətlə, 30-cu turda da maraqlı qarşılaşmalı olurdu və minimal hesablı qələbələr qeydə alındı 30-cu turda, belə demək olarsa. 2-ci altılıqda oyunlar
xarakteri daşıyırdı. Yəni çempionatın sonunda olduğu komandalar mənasız futbol idi. Hələ istəyirdi ki, açıq futbol oyuncusu öz oyuncularını o yoxlamadıkları oyuncuları o yoxlasınlar. Əsas burada birinci altılıqda siz elə vuruladığınız Inter Qarabağ oyununda mən deyərdim ki, Qarabağın öncə Neftçinin oyundakı məğlubiyyət çempionluqdan elədi və Interlə oyunda heç-heçə demək olar ki, Qarabağın qarşısını çempionluqdan kəsdi. Mənim fikrimcə, Inter, Qarabağ Inter uçsaydı və bu günləri Neftçini xal itirdiyi təqdirdə... Və iki görüşdə Neftçi xal itirdi demək olar, bir xal, bir xal. Və deməli, onda Qarabağın şansı olur çempion olmağına. Mənim də fikrim budur ki, yox, Qarabağ elə... Yox, əlavə oyuna qala bilirdilər, qızıl oyuna qala bilərdilər. Əgər siz dediniz... Maraqlı bir görüş izləyə bilərdik. Bəli. Amma mən sizə deyim ki, 10 oyun oynasalar, böyük aziyyət düz deyir. Mən sizə də demişəm, Bərdman. 10 oyun oynasalar, Qarabağın nefsi 9-unda üstə. Həsən mən, siz bilirsiniz ki, futbolda öncədən hesabı demək olmur. Futbol qeyri bir sirli bir aləmdir, sirli bir oyundur. Yəni, birdən elə komanda uduzur ki, hansı ki, 100% o komandan udmalıdır. Məsələn, bugün əgər Qəbələ 11 metrlikdən istifadə etsəydi, nəticə nə olardı? Yəqin ki, Qəbələ qalib gələr. Qəbəli. Və hər şey ola bilərdi. Boş qapıdan Quliyev Tərlan topu çıxartdı. Bunu hara qoyaq? Bu da həmən şeydir. Ötən turda Bakı üzərində qələbə Qəbələnin və bu turda da öz meydançasında Neftçi ilə heç-heç etdi və şanslar var idi ki, Qəbələ klubu öz qələbəsini rəsmiləşdirsin. Ancaq penalti zərbəsindən son dəqiqələrdə asist istifadə edənmədi, ilk hissənin son dəqiqəsində. Mən həmən episoda baxdım, görüşü canlı izləyirdim. Orada bir futbolcu da vardı, məncə adı xatırlamıram. Topa götürür ki, o vursun penalti zərbəsini. Ancaq inatkarlıq sayəsində əlindən aldı ki, asist mən vuracam. Ancaq o topu da qapının üzərindən çölə vurdu. Son turlarda Qəbələnin çıxışını Valih müəllim necə dəyərləndirir? Bir baş məhçik. Qəbələdə mən deyərdim ki, nizam-intizam yəqin ki, çox yüksək səviyyədədir. Və Həsən müəllim vurğuladığı kimi Qəbələyə yeni baş məşqçisi baxışa gəlib. Yəqin ki, rəsmiləşibdir onda gəlişi. Mən Həsən müəllim... Rəsmiləşməyib. Hələ tam rəsmiləşməyib. Hələ dəqiqləşdirilmişdir, söhbətlə Elə Həsən müəllim dediyi kimi, oyunçular istəyir ki, çempionatın axır oyunlarında nələr var, onu qoysunlar. Zəngimiz var, zəngimizi qəbul edək ki, alo. Alo. Salam, axşamınız xeyir. Axşamınız xeyir olsun, kimlə danışırıq? Səbuhi bizimlə qədərəm. Səbuhi bizi Şəmkirdən, Qılınçbəli kəndindən. Narahat etmirsən, xoşdur Səbuhi, buyur. Səlam eləm, siz də qonaqlarınızda. Çox sağ ol. Sağ olun. Buyur, Səbuhi. Nəfsi bu, ötən 2000-ın vaxtında demək olar ki, hakimlər kömək edirdi, hadisədə 60% ancaq bir vaxtında deyilən bir nəfsi həqiqətən güclüdür, o birisi komandalardan fərqlənir və bir çempionluğa vaxt, çox istəyərdim Qarabağ'a xəzərdən ki, onun çempionluğu qeyd etsin, amma Qarab son turda, son bundan öncəki turda nəfsi də onun əkimlər o qəsdən sonra artıq çempionluğu Mən elə başa düşdüm ki, təsir vermiş oldu, vəzgədə də oldu. Hətlə Qarabağ xəmurda qarşıqdı, çempionluğundan bazən daşıya bilərdi. İkinci, bu birinci altılıqda da, yəni birinci mərhələ qutarına sonra bu altılıq məsələsində qeyri-stabil oynadı mənim fikrimcə. Elə oynurdu, öz yerində uduzurdu, elə oynurdu, gedirdi, özcə meydançasında qalib gəlirdi. Amma indi bu son oyunlarında, mən də bugün baxdım oyununa, son oyunlarında indi o məşqçi dəyişikliyindəndir mi, nə iləndirsə deyə bilmərəm mən onu. Oyunçular istəyirlər ki, nəsə eləsinlər. Yəni, komandada qalmaq istəyirlər. Yeni baş məhdi də gəlmək ehtimalı var, yüksəkdir komandada. Amma yenə də Qəbələdir, Qəbələdə istedadlı futbolçular da var. Elə bizim yevlax yetirmələri də həm əvəz edici heyətdə oynayırlar. Bakı yəni ki, elə bir komandadır ki, istəyənlərində oynaya bilir. Oyun alanda, yəni istədilən komanda, yəni ki, demək pismasın, baş ağrısı olur, yəni ki, müqamət göstərir, istədiyi komandanı uda bilər. Qəbələ nisə oyuna gələndə, Qəbələ o da tədə məhçi ilə görə yaxşı oyun çıxış elədi, məhçi ilə yaxşı oxları özünü göstərməkdən ötərmə. Hal-hazırda da, məsəl üçün, bu Qəbələnin son turdakı oyunu mən inanırım ki, Suyomin video yazısına baxacaq. Çünki Rusiyada olsa da, Azərbaycan kanalı ilə son turdakı Neftçi ilə görüşünü bəlkə də izləyib. Dövlət televiziya kanalı boynu canlı verildi, bəlkə də izləyib. Orada da futbolçularda biz inatkar və mübarizə keyfiyyətin yüksək olduğunu sezdik. Ancaq Asisin penalti zərbəsinin vurmaması stadionda olan arzətəşi də biraz yendirdi.
Ancaq Bakının da son vaxtlar çıxışını necə qiymətləndirərdin və Bakı bugün başdan görüşdə Qarabağ 3-1 hesabı ilə məğlub oldu. Hesabda irəli keçmişdi. Bəli, Bakı klubunun hücumçusu Rauf Əliyevin qırmızı vərəqə ilə cəzalanması idi. Son vaxtlar Azərbaycan milli komandasında da çıxışında Rauf Əliyevin Portuqaliya ilə görüşdə qırmızı vərəqəsi alması diqqət çəkən məqamlardan idi. Sən nə düşünürsən ümumiyyətlə? Futbolda nadir hallarda görsənir ki, hücumçu elə ki qırmızı kart almalıdır. Qırmızı vərəqə bəli. O görsən ki, yox, komanda dəfə ruhiyyə düzgün deyil, yerində deyil. Futbolçu psixicəyətdən düşüklər hamısı zərərli olaraq. Yəni ona görə alınmır, o futbolçu da oyun alınmayanda adam da alınmırdı. Yəni hiss futbolda oyunçunun oyunu alınmırsa işlər də heç də yaxşı getməyəcək. Əsən müəllim nə düşünür? Rauf Əliyevin son vaxtlar oyunu ilə bağlı və qırmızı vərəqə də aldı bu görüşdə. Komanda ilə azlıqda buraxdı və sonradan Qarabağ 2 top vuraraq qələbəni təmin etdi. Rauf Əliyevdə nələr baş verir? Rauf Əliyevin meydançada olması ilə olmamasının fərqi çox zaman heç bilinmir. Oldu, istər olmadı. Əgər o Qarabağa lazım olsaydı, Qurban Qurbanov da, Tarih Gözəl də onu saxlayardılar. Amma görünür, onlara lazım olmadığından onu bıraxdılar, getdi Bakı komandasına. Bilirsiniz ki, məhsuldarlığı yox idi və bu ildə 1-11 metrlikdən... 1-11 metrlik cərmədən qol var. Bəli, qol vurub. Xatırlayıramsa Qəbələ klubu. Qəbələyə bəli. Yəni, bu da hücumçu üçün çox... Heç, əgər hələ həmən momentdə final... Üzr istəyirəm, siz bir dəfə verilişdə dediniz ki, o sönən futbolçular var. Siz elə Rauf Əliyevi də səhv eləmirəmsə, o sönən futbolçuların səhnəyə yapmışlar. Sönən ulduzlarda onu saymışam, bəli. İndi də bir gün də sönmüş hesab edirəm. Ancaq gəncdir, ola bilər yeni mövsümdən daha yaxşı hazırlaşar öz üzərində. Bilirsiniz, biraz da bəxt amili ondan üz döndərib. Və o da elə o nöqtəyi nəzərdən əsəbləşir. İşi yaxşı getməyəndə adam bilirsiniz ki, həmişə əsəbli olur. İşi amma yaxşı gedəndə əsəblər də sakit olur. Düzdür mü? Bax, bu amil də ona təsir edir. Amma biz buna o prizmadan baxmayaq ki, əsəbidir ona görə. Azərbaycan futbolunda, valimə, məşqsizsiniz, o da uzun müddət futbol oynuyor. Mərzunda futboldan yaxşı anlayışı var. Azərbaycanda oyuncular mərkəzdə xəbərdarlıq alır. Mərkəzdə heç bir qapısı üçün təhlükə olmayan da, görürsün da bunu dəfələr. Görmüş ki, mənim. Orada oyuncuya, deməli, necə deyərlər, badalaq vurur ya idmançıya yaraşmıyor. Qeyri-peşəkarlıqdır. Qeyri-peşəkarlıq bilirəm ben bunu. Meydançanın mərkəzində hücumçu heç bir lüzum olmayan yerdə bu qeyri-peşəkarlıq. Bağışlanmaz səhvlərdir. Mənə elə gəlir ki, Rauf Əliyev Qarabağdan getməsəydi daha yaxşı olardı. Rauf Əliyev üçün. Sibaş istənsə yenə o yaxşı idi. Sibaş da suskundu, o da suskundu. Yenə özümüz üçün yaxşı idi. Bir şeylə xatırladım yeri düşmüşkən. Bu Inter komandasında Bakı komandasında da var. Futbolçuların faydalı işə misal qeyd olunur. Bundan başqa meydançada nə qədər qaçdığı, nə qədər məsafə qət etdiyi də görünür. Mən heç bilməzdim ki, bizim Georgievski Ronaldo-dan və Messi-dən çox qaçırmış. Mən bunu dırnaq arası deyirəm. O qaçışı da saxta qeyd etmişik, bəli. 13 kilometr, 800 metr bir futbolçu qaçırsa, siz bunu hesablayın. Meydançanın uzunluğu Bakı komandasının bazasında 108 metrdir. 108 metri qapı xəttindən o birisi qapı xəttinə qədər qaçmağa nə qədər vaxt lazımdır ki, sən oranı 13 kilometr, 800 metr məsafə qətir. Bu qeyri-mümkün olan bir şeydir. Axı, heç vaxt görürsünüz ki, bu cərmə meydançasına, o birisi cərmə meydançasına gedə bilmir. Uzaqbaşı mərkəzə qədər gedər də bu müdafiəçidir. Bax, burada da bizim saxtakarlığımız özünü göstərir. Yer gəlmişən qoy deyim, tamaşaçılar da bilsin. Atletico komandasına qarşı kim oynamalıdır, bilirdiniz? Qurban Qurbanovun alternativ komandası. Azərbaycan yığmasından kənarda qalan elə də bariz oyuncular. Və Fox buna qısqandı ki, sən nə varsan, niyə belə iş görürsən, oyuncuları cərməliyəcəm, ora gəstərər, buraxmayacam və iləxıra. Yaxşı, Fox'a belə bir sual verək. Almanyanın 4-cü liqasında oynayan komandada məgər Atletico zəifdir ki, Azərbaycan futbolçularını onlara qarşı oynatmağa qısqanırıq. 4-cü liqada. Hindistan yığma komandası ilə, Bəhreyn ilə oynamaq olar, Avropa, dünya şöhrətli Atletico ilə oynamağa oyuncu bıraxmaq olmaz. Və ona görə də oyun çox sönük getdi, maraqsız keçdi. Tamaşaçıların da gözləmədiyi bir halda baş verdi.